Salam mənim gözəl izləyicilərim, xoş gördük sizi. Ümid edirəm ki, həftəniz gözəl başlayır. Bugünkü mövzumuz şov biznesdəki qalmaqallardır. Sizin mütəmadi olaraq müzakirə elədiyiniz mövzulardır və keçən həftə baş verən insidentin müzakirəsi olacaq bugün. Hal-hazırda mənim studiyamda Afət Rahil qızıdır. Çox sağ ol ki, Afət gəlmişsən və bizim bir əməkdaşımızdır və bir neçə dəqiqə sonra bizim studiyamızın bir qonağı olacaq. Əminəm ki, sizin bütün suallarınız elə Şəbnəm Tovuzlunun öz adından cavablanacaqdır. Öz gözəl sponsorumu sizə təqdim edeyim. Doktor nevropatoloq Jalə Qarayeva Türkiyə Ankara Qazi Xəstəxanasında nevrologiya kafedrasında uzun müddət çalışmış. İndiyədək Müdafiə və Səhiyyə Nazirliyi nəzdində bir çox özəl və dövlət xəstəxanalarında fəaliyyət göstərmişdir. Müalicə etdiyi xəstəliklər, əsəb kontrol pozuntusu, panik atak, depressiya, təşviş və həyəcan pozuntuları, müxtəlif növ fobiyalar, baş ağrıları, miqren, baş gicəllənmələri, yuxu pozuntuları, yaddaş problemləri, beyin-qan dövranı pozğunluqları, epilepsiya, qıcı olmalar. Əgər siz də özünüzdə bu simptomları müşahidə edirsinizsə və ya bu simptomlardan birini müşahidə edirsinizsə, zəhmət olmasa, dərhal 050-363-1002 nömrəsi ilə əlaqə saxlayıb Jalə xanımın qəbuluna yazılın və biz davam edirik. Şəbnəm Tovuzlu studiyamıza gələnə qədər Afət xanımla müzakirəmiz olacaq. Afət, şov biznes qalmaqalları hamısından xəbərim var. Bəli. Bir-birinə gündəmdən xəbərim var. Bəli, bir-birinə atmacalar, bir-birlərinin şəxsi həyatlarına toxunmaq, bəzən tənqid, bəzən hətta təhqirə keçirlər. Bu nədir, nə deməkdir və nə kimi tədbirlər görülməlidir? Mən düşünürəm, əvvəl salamlayıram, təşəkkür edirəm dəvətə görə. Mən düşünürəm ki, ümumiyyətlə, əgər söhbət xanımlardan və yaxud da konkret bəylərdən gedirsə, onlar bir-birlərini ən azından tanıyırlar. Və bunu ictimailəşdirmək özlərinin də maraq ola bilər. Ki, desinlər ki, öz əməkdaşlarına ad çəkməyəcəm. Öz desinlər öz əməkdaşlarına ki, sən çək paylaş, göy xəbərim yoxdur. Yəni, bu həmişə belə olub. Gündəm olsun. Bu niyə əvvəllər daha çox idi? Əvvəllər daha çox idi. Mən şov biznesdə tanıyanlar tanıyır. Yəni, indiki müğənniləri tanımıram çox, yaxından tanımıram. Amma belə deyib, o deyir bizim vaxtımızda. Yəni, o zamanlarda müğənnilər mənə zəng edirlər ki, Afət, çoxdan da gündəmdə deyiləm də, onda maqazin verişlər daha çox aktual idi. Bəs məndən nəsə bir mövzu fikirləş, göy ölmüşəm, göy nə bilim... Hətta, bəli. Hətta insanların hissəri ilə... Həmən müğənni indi düzdür, yoxdur, ümumiyyətlə yoxdur, başqa bir sahədə çalışır. Göy ölmüşəm və mənə telefonu bağlayacağım, mənim işində xəbərim yoxdur. Təbii ki, elə əməkdaşlarım var ki, yəni kolleqlarım var ki, buna razılaşırlar. Mən onları, belə deyək də, pisləmirəm kim ki razılaşır. Çünki mənə nə lazımdır? Mənə lazımdır ki, mənim yazdıqlarım qəzetdən danışıram. Yazdıqlarım, çəkdiklərim oxunsun, baxınsın. Və salam, əgər bunu, bu insan, bu sənətçi, müğənni, əgər bu mövzunu özü mənə verirsə, mən mövzunu dramatikləşdirirəm. Mesaidən xəbər yoxdur, əlaqə saxlayı çalışırıq və yaxud da gülşəndən xəbər yoxdur. Belə bir mövzu yaradırıq və həmən adamı tapa bilmirlər. Həmən adamın qohumları, hətta görün necə risk edir ki, qohumlarını, doğmalarını belə həyəcan içində saxlayır. Çox qəddarcasına yanaşmadır, həqiqətən də. Gedir, çəkilir bir tərəfə, göy xəbəri yoxdur işlədən, iki gün, üç gün ona zəni çatmır. Gedirlər çəkiliş qrupları, gedirlər təkcə mən yoxdur, artıq mövzu aktorlaşandan sonra, gündəmə gələndən sonra. Gedirlər həmkarlarım, mən dələ onun üçün də, gedirik, axtarırıq bu adamı. Amma yenə də deyirəm, həmən adam gündəmə gəlir. Afət, yadında qalan iki ən böyük sənətkarın qalmaqalları hansılar olub o? Yəni, ən iki yadda qalan qalmaqal. Mən hamı bilirdi onu. Flora xanım və İlhamə xanım. Onların insidentindən hər kəsin xəbəri var. Yəni, sonra indi bu son dövrlərdə Şəbnəm xanım və Vəfa xanım. Və demək olar ki, Şəbnəm və Vəfanın arasındakı olan qalmaqal illərdir ki, yatışmır. Bəli. İllərdir ki, bu qalmaqal susmur, illərdir ki, hər kəs bunu müzakirirdi. Amma ki, əvvəllər onlar çox yaxın idilər, Şəbnəmlə Vəfa çox yaxın idilər. Mən bildiyimə görə, hə. Yəni, hər ikisindən də belə salam sağ oldu, yəni belə deyək də, rəfiqə deyilik. Amma siz deyirsiniz ki, onsuz da bugünkü gündə
adi bir insanlar olur ki, adi. Yəni sənət adamı deyil, televiz işçisi deyil. Adi rəfiqələr arasında nə vaxtsa rəfiq olanlar, görürsən ki, 5-10 gündən sonra bir-birlərinin danışmırlar, yolları ayrılır və bir-birlərinin, belə deyək də, mənfi cəhətlərini, bir-birlərinin sirlərini başlar ortağa atmağa. Bu da normal deyil. Amma qaldı ki, Şəbnəm xanımla biz keçmişdən danışmayaq, danışaq bugünkü gündəmdən. Əsl səbəb, əsl problem harada başladı və nə vaxt başladı Şəbnəm? Mən Şəbnəm xanımla, mən belə deyim, siz necə ki, sosial şəbəkələrdə izlədiniz, mən də elə izlədim. Və dəvət ondan verilişlərdə də yəni, izlədik ki, Vəfa xanım da, Şəbnəm xanım da şəxsi həyatlarının nəsə baş vermişdi ki, bugünkü gündə onların arasında bu qalmaqa böyüdü. Yəni, mahnı mübahisəsi əslində... Ola bilərmi ki, bu Vəfanın da üstünə atılan bir şayədi və Şəbnəmin də üzərinə atılan bir şayədi. Əslində, bu sosial şəbəkələrdə müzakirə olunan mövzular bəlkə də yoxdur. Çünki bilirəm ki, indi sosial şəbəkə və cəmiyyət iki tərəfə bölünüb. Biri Şəbnəmçilərdir. Biri vəfacılardır. Röya və Aygün. Sağ olun. Bir neçə tanınan şəxslər Vəfanın tərəfindədir və hətta bizim qonağımız Afət də qonağımız idi. Afət misal üçün Şəbnəmin tərəfindədir, Zeynəb var və s. başqa müğənnilər də var ki, onlar da Vəfanın tərəfindədirlər. Və iki orduya bölünüblər. Nigar xanım, tərəfində olmaq o demək deyil ki, onu dəstəkləyir. Sadəcə onlar münasibətləri yaxşıdır. Yəni, bilirsiniz necədir? Yəni, yaxın rəfiqədirlər. Münasibətləri, real həyatda münasibətləri yaxşıdır. Ona görə deyir ki, məsələn, mən Vəfa tərəfindəyəm və yaxşı Şəbnəm tərəfindəyəm. Mən ümumiyyətlə, heç bir tərəfdə deyiləm, amma birbaşa olaraq demək istəyirəm ki, söhbət eləyən mahından gedirsə, son gündə mahında. Amma hamı bilir ki, özəldə nə var da? Əslində, kökü nədir? Bəlkə, əslində, kökü nədir? Hamı bilir, deyirsiniz. Bax, mən şəxsən doğrudan da bilə bilmirəm. Mən də bilə bilmirəm, amma... Gözümlə görmədiyim bir şeyə mən əsla inana bilmərəm. Ümumiyyətlə, ədalət dəstəkçisiyəm və mən düşünmürəm gözümüzlə görmədiyimiz bir şey həyatda o qədər. Çünki bilirsiniz də, bu statistik olaraq bir nəfərə bir söz deyəndə, üçüncü nəfər həmin o ilk iki nəfərin danışığının 75%-ını şişirdilmiş halda eşidəcək. Ola bilərmi ki, Vəfa ilə Şəbnəmin arası qızışdırılır? Ola bilsin, indi nəsə bir səbəblər oldu. Ətrafındakı insanlar. Bəli, amma ətrafdakılarına bu bəlkə də yarayır ki, onların arasını qızışdırırlar. Və nə düşünürsən, Afət? İndi Şəbnəm bura gələndə də özünlə də danışacaq. Amma bu barışıq səncə ola bilərmi? Əgər izləmişsinizsə, yaxud da bu mövzunu bilirsiniz də. Özünüz deyək, gündəmdə mi bilirəm ki, siz maşallah aktivsiniz. Mövzu belədir də, Şəbnəm xanım dəfələrlə biz izləmişik ki, Şəbnəm xanım Tovuzlu hər dəfə belə bir mövzuya toxunanda, gündəmə gələndə öz tərəfindən çıxış eləyir və təbii ki, heç kim deməz ki, mənim qatığım qaradır. Vəfa xanım da həmçinin, heç kimi, hər iki xanım heç birinin ünvanına əslində pis tənqid sözlər demirlər. Yəni, real olaraq. Düzdür, bir ara Şəbnəm xanım əsəbləşmişdi, Vəfa xanımı deyirdi, səni susturacam. Bax, belə bir videolar yayılmışdı, çəkib özü yayılmışdı. O da, yenə də mən sizinlə razıyam ki, yenə də kimsə ola bilər ki, Şəbnəm, sən bu sözü dinlən, inanmıram ki, nə Vəfa xanım. Yəni, burada qızışdırılan Şəbnəm olur? Hər ikisi ola bilər. Amma yenə də sakit, mənə də gəlir ki, artıq hər iki müğənnidə ikisi də bugünkü gündə öz istədikləri yerdədirlər, öz istədikləri yerdədirlər. Tamaşaçıların istədiyi yerdə olmaya bilərlər, amma öz istədikləri yerdədirlər. Gündəmdə, bugün gündəmdədirlər, düzdür. Və gündəmdə olmaq deməkdir, toyların sayı artır. İnanmıram ki, onlar məsələn tutaq ki, mənfi təsir eləsin. Onların qalma-qalına gündəmə gəlməyi mənfi təsir eləsin. Bugün gündəmdə istəsən, deməli, sən reklamsan artıq. Antireklam. Bilirsiniz ki, bu həmişə olur. Özü də bir reklamdır. Vəfa xanım da həmişə, məsələn, bizim də Elgizlə izlə verişində olmuşdu. Orada da sual ünvanlamışdı ki, aranızda nə baş verib? Ümumiyyətlə, nəyən ki, bütün verişlərdə sual verirlər. Şəbnəm xanım, nə baş verib? Niyə sizin aranızda, bax, belə bir mübahisə edin? Nədir, təbəb nədir? Yəni, onlar konkret cavab vermirlər. Hə, olan olub keçən-keçib. Mən o barədə danışmaq istəmirəm. Yəni, onlar danışmırlar o barədə özləri. Tamam, olan olub keçən-keçibsə bu zaman niyə gündəm hal-hazırda bu mövzudur? Çünki mövzu əgər zamanında və vaxtında bağlansaydı, indi açılmazdı. Mənə elə gəlir ki, bir qığılcım yetər ki, keçmişi təzdən geri gətirməyə. Hal-hazırda Vəfa ilə Şəbnəmin arasındakı bu baş verənlər. Çünki bizim iki efir öncə, efirimizdə idi, Afət xanım buradaydı, Afət Fərman qızı. Və Afət Fərman qızı bir açıqlama elədi ki, Vəfa Şərifova Şəbnəm Tovuzlunun mahnısını güya ki, oğurlayıb
Və daha sonra artıq Nazilə xanım bir çıxış elədi ki, dünən gördüm, hə. Heç kəs mahnı uğurlamayıb və hər iki tərəfə mahnı qazandı. Satılıb. Ümumiyyətlə, sual iki nəfərə eyni mahnı satıla bilərmi? Bu sadəcə sualdır, bəlkə də bəli, mən bilmirəm, sadəcə sualdır. Olar mı ki, elə iki nəfərə, iki bir-biri ilə? Bax, belə hallar çox baş verib, iki sənətçi arasında çox baş verib, eyni mahnını iki sənətçi satıblar. Həmən Amma adamı... olur mu, çünki müəllif hüququ deyilən bir an, artıq bu mahnı satılırsa bir nəfərə, sistem elə deyilmi ki, bir nəfərdə qalmış olur? Məncə yox. Məncə orada başqa bir anlaşılmazdı bu. Mən elə düşünürəm. İlk mahnını oxuyan Şəbnəm o mahnını satan var. O bir xanım, gənc bir xanım bizi paylaşmış. Şəbnəm xan gəldi. Şəbnəm mahnını tanıdıb yəni bu ölkəyə və mən indi Şəbnəm Tozlunu dəvət edirəm. Şəbnəmim. Oy, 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 oy. Getdikcə gözəl. Canım mənim. Necəsiz? Gəl, çox sağ ol. Xoş gəldin. Necəsiz? Xoş gəldiniz. Necəsiz? Gözəl görsənirsiniz. Şəbnəm damğasını vurduğun o mahnı var hal-hazırda. Səndən daha gözəl heç kəs oxuya bilmir. Cənnətim sənin. O mahnı bir yana sizin liftinizin olmamağı mən öldürürüm. Az qalıb. Diyetadır, diyeta. Az qalıb Şəbnəm. Az qalıb. Xoş gəlir. Şəbnəm çox arıqlıyıb. Nə gözəlləşmişsən. Başladıq mahnı ilə. Siz də gözəlsiniz. Bax, bu idi, bu idi. Bütün Respublikanın sevdiyi mahnı əylək. Necə bəyəndim. Eşitmişəm olmağını. Möhtəşəm idi. Cənnətin kimdi? Hamının ürəyində bir cənnəti var da. İkinci cənnətdə o tərəfi düşünür ki, görün bu dünyada nə əməllər eləyirəm, neynirəm? Cənnətə düşəcəm, yoxsa cəhənnəmə düşəcəm? Adam var, cənnət arzusunda olur, gedir qapıdan girəndə hingir-minkirlər onu atır cəhənnəmə də. Çünki ağırlıq bu tərəfdə olur. Amma adam da var ki, bu dünyada etdiyi əməllərlə, Allaha qurban olum. Həmişə Allah bütün bəndələrini sevir. Allah heç vaxt pis bəndəsini belə sevir, şans verir ona. Amma bəndə pis olandan sonra Allah neynəsin? Allah üzə o tərəfdə onu dərsin verir. Cənnəti görmür, cəhənnəmi görür. Allah heç kimə cəhənnəmi nəsib eləməsin, amma əməllərinə də fikir versinlər. Yaman ürək dolusuz. Şəbnəm, özüm səni tanıyıram. Nə qədər yoxdur. Nə qədər zəhmət keçsən, var, var, mövzu o qədər qaynardı ki, hal-hazırda. Şəbnəm, çox ədalətli olduğumu bilirəm. Ürəyimin, qəlbimin o qədər təmiz olduğuna əminəm ki, özüm əmin olduğum üçün. Və mən səni bilirsən, nə qədər çox istəyirəm. Mən səni ilk dəfə görəndə, digər kanallarımızın birində, adam var ki, bir insana lap məşhur olsun, ya hansı sahənin insanı olur olsun, peşəntisindən asılı deyil. O insan əgər etiraf eləyə bilirsə, özəlliklə də xanım, xanım bir xanıma sevgisini, saygısını, məhəbbətini etiraf eləyə bilirsə, o xanım dünyanın ən gözəl, qəlbi də, içi də, dışı da çox gözəl bir xanımdır. Mən bunu Nigar xanımda gördüm. Düz Dafət xanım canımdır, illərdir tanıyıram, illərin dostudur. O başqa bir şey. Amma sizi ilk görəndə sizin mənə sevgi etirafınız, mənə olan məhəbbətiniz, mən ondan sonra o qədər qəlbimdə sənin yerin başqa oldu. Hər zaman deyirdim ki, çox gözəl insandır da bir qadın bir qadına sevgisini bildirirsə, demək ki, o qadın qəlbi də gözəldir özü kimi. Elədir, Şəbnəm doğrudan da çox sevirəm. Belə tanımışam səni, çox sağ ol. Mən də səni o cümlədən, yəni hər şey qarşılıqlıdır. Çox sağ ol, əzim. Amma hal-hazırda, Şəbnəm, görürsən ki, ya sənin adınla gündəmə gəlinilir, ya sənin adından çox istifadə olunur. Amma biz bilirik ki, son dönəmdə Vəfa Şərifovayla olan o mahnı mövzusu hamını maraqlandırır, bütün izləyiciləri, sosial şəbəkələri, xəbərləri, hamı bu sual. Çünki burada Afət buradaydı və Afət bir açıqlama elədi və bu açıqlamadan sonra bütün Respublika bir-birinə dəydi. Ki, Vəfa o mahnını... Mələ Afət yox, Fərman qızı. Fərman qızı, bilir onsuzda Şəbnəm görüb hər tərəfdə. Ki, Vəfa o mahnını uğurlayıb. Daha sonra isə Nazilə xanım bir çıxış elədi ki, o mahnını mən hər iki tərəfə satmışam. Və biz Nazilə xanımı da qoşacaq düşünürəm. Vüsalə xanım, biz yəqin ki, qoşacaq Nazilə xanımı. Nazilə xanım kimdir? Səfərli. Nazilə Səfərli. Xeyr, Nazilə xanımın burada işinə yoxdur. Yox, Nazilə xanım fikir bildirib. Hə, fikir bildirib. Nazilə xanım, hə. Nazilə xanım əslində fikir bildirib. Hər iki tərəfindən də salam sağ olu olsa da, yəni təbii ki, Nazilə xanımın illərimiz dayanır dostluğumuza. Yəni, qarşı tərəfindən məni qədər yaxın ola bilməz, amma xətirini istəyə bilər. Amma o, yəni, öz payına
olduğu kimi danışıb əslində. Bu mahnını ödüyüb almışsan da. Yani əlbəttə ki. Mən istəyirəm bir balaca qısa da olsa açıqlama verim. Nazilə xanım qoşulmursa hələ ki. Nazilə xanım, Vüsal xanım, Nazilə xanımı indi qoşa bilərik, yoxsa bir, indi danışıqlar gedir. Amma açıqlamanı eləşə bilərəm. Bu əslində biz həmişə bəstəkardan mahnını alanda bəstəkara, mənim adətim deyil, mən bəstəkara deyim ki, sən Allah bunu ilk öncə kiməsə göstərmisən ya yox. Normaldır. Ola bilər məndən öncə hansısa bir ifaçıya göndərib, onun qazancı oradandır, mən onu başa düşürəm. O almaya bilər, sevməyə bilər, mənə gələr, mən bəyənərəm, məndə daha gözəl işıqlana bilər bu mahnı, tanına bilər. Çünki bir neçə dəfə başıma gəlib, Xəstəyəm mahnısını Ruslan Səfəroğlu məndən öncə Damla xanımı atıb, Könül Kərimovaya atıb, onlar istəməyiblər, yəni bizlik deyil deyiblər. Mahnı mənə atılan kimi anında gedib oxumuşam və artıq bugün mahnı 3 ilə demə, 3-4 ildir mahnı 70 milyonu keçib. O mahnı məndə sevildi və məndə popülər oldu, Xəstəyəm. Və daha sonra hər kəs Ruslan Səfəroğlunun üstünə getdi, bu mahnı kimi yaz, bu mahnı kimi yaz. O da çönüb deyir ki, artıq bunu Şəbnəm oxuyub, o Şəbnəmdir. O cümlədən də Tural Sədalı. Tural Sədalı, baxın, çox gözəl istedadlı oğlandı. Amma o uşaqda bir şey var, özünü düzgün təqdim edə bilmir. O qədər sadədir, o qədər belə saf uşaqdır ki, o bir gündə 5-6-10 müğənniyə WhatsApp-la çox bir mahnı ata biləcək bir oğlandı. Atır kim, hansını bəyəndi, bəyəndi, belə bir uşaqdır o. Baxın, Qarabağ Azərbaycandır, Üsalın bəstəsidir, Turalın bəstəsidir. Xəbərim varmı mahnım? Turalın bəstəsidir. Mən sevdiyim insan Turalın bəstəsidir. Baldı balam Turalın bəstəsidir. Sonra məndə olan mahnılarımdan da bir çox mahnılarım Qürbətdəki yarım Turalın bəstəsidir. Mən Turalın bəstələrini mən Şəbnəmə o yazıb, mən Şəbnəm olaraq popülər etmişəm. Və Tural hər zaman oxuyurdu özü üçün, onun öz çevrəsi tanıyırdı onu. Turalı mən önə çəkdim, Turalı mən hər kəsə tanıtdım. Tural bu bəstələri edəndə, Turalın həyat yoldaşı Arzu xanım. Arzu xanım şəhid ailəsidir, çox gözəl anası var, çox gözəl ailəsi var. Bu qız heç vaxt özünü tanıtmayıb. Hər zaman bəstələri bir yerdə bəstələyiblər, hətta mənim qürur mahnımı son bir ildə onlar özləri üçün bəstələyib, ikisi bir oxumaq istəyirdilər duet. O mahnını mən onların əlindən aldım. Xayiş elədim, Zuzu deyirik biz ona, Arzu xanıma. Dedi Şəbnəm xanım, o qədər çox istəyir mənə. Dedi, əgər bunu sən istəyirsənsə, başqa ifaçı istəsəydi, mən bunu sevinçlə özümüz duyet oxuyaq istəyirdim. Biz də bir önə çıxaq, tanınaq. Siz istədiniz deyə mən sizə qurbandır, verdim sizə. O, məhz Arzu xanımın bəstəsidir, sözü də musiqisi də. Turallıq orada bir şey yoxdur. Turalın da bəstələri çoxdur. Türkanın canım canım sanı Tural yazıb. Elə Vəfa xanımın özünə 5-6 mahnılar yazıb. Mən ölüb gedəcəm, təbii ki, mən səni sevirəm. Sevdiyim insansa mahnının musiqisi üstündə, eyni ladda olsa da, Vəfa xanım da onu başqa bir sözlərlə oxumuşdu. Turala zatən mən bu şeyi tərgidə bilmirəm. Bir mahnını mənə yazırsa, Tural o mahnının üzərində eyni ladda Vəfaya da yazıb verəcək, Zeymaya da yazıb verəcək, Türkana da yazıb verəcək. Bu uşaq belədir, biz bunu tərgidə bilmirik. Belə də qəbul edirik, belə də çox istəyirik onu. Çünki onun istedadı var. Mən Turaldan 10 dənə mahnını alıram, onun içərisində birini seçib və hit eləyirəm, popülər eləyirəm. Çünki mən bilirəm ki, o uşağın istedadı var, o yazır. İstədiyim mövzunu verirəm, bu yazır da. O qədər bizim belə tanınmış bəstəkarlarımız var. Valla 5000, 3000 veririk, alırıq, heç nə aparıb, tulluyuruq mahnını kənara. Mən aldığım mahnılar Ruslan Səfəroğlundan hər zaman popülər olub, Elçin Məhərrəmovdan hər zaman popülər olub. Yəni, bir də Turaldan daha çox alıram. Bu mahnının da ərsiyə gəlməsi necə oldu? May ayı idi. Ola bilər. Bunu artıq reklamlardan sonra deyəcəyik. Necə oldu ki, bu mahnı əldən ələ düşdü Vəfa Şərifova və Şəbnəm Tovuzluya davam edirik. Buyur Şəbnəm, davam edək. Bu mahnımızın başı bəlalı olmağı buna dəlalət göstərir ki, burada nə Vəfanın, nə mənim günahım yoxdur.
Heç burada Arzu xanım, bəstəkarının da günahı yoxdur. Burada bir balaca günahkar və bilmədən, həqiqətən də bilmədən ki, Arzu xanım bu mahnını may ayında mənə göndərib, mənə satıb, mən də mahnını almışam, qoymuşam kənara. Zamanında, vaxtında oxuyacaqdım. Çünki biz ifaçılarda belə bir xasiyyət var. Mənim illərdir Ruslan Səfəroğlunda mahnılarım yatır. Yəni, istəyəndə gedir oxuyuram, bilirəm ki, artıq o mənimdir. Elədir ki, var İsmail aranjmançı da bizim, mənim şəxsən onun kompüteründə bugün 4-5 mahnım durur. Bütün müğənilərdə bu xasiyyətdir. Sırayla oxuyuruq, zaman, fəsilə baxırıq, aya baxırıq, o mahnı hansı ayda necə reaksiya verər, hansı ayda necə sevilər, biz bunu bilirik. O cümlədən də bu mahnı may ayında mənə göndəriləndə, bu ərəfələrdə Turalla Arzu xanım küsüblər, hər sevən arasında olur küsüşmə, küsüblər, bunlar 2-3 ayda ayrı Arzu xanım ata evində, Tural öz evlərində, amma bəstəni bir yerdə bəstəliyiblər. Söz musiqi Arzu xanımındır, Suzu xanıma məxsusdur. Bilmədən Tural da indi olub da götürüb Vəfa xanıma 3 mahnı atıb. Üç mahnı atıb. Üç mahnıdan birini Könül Sarayımdır məncə. Vəfa xanım seçib onu, Turalın dediyini deyirəm. Seçib onu və onun qanararını atıb ona 400 manat. Və bu mahnını deyib ki, Tural düzdür, xoşuma gəldi, amma baxacam. Tam hədib, hə, oxuyuram deyib. Yəni, mən Turalın dediyini deyirəm və bir-iki səslər var, onları eşitmişdim. Tamam, yenə deyirəm, burada yenə Vəfanın mənim günahım yoxdur. Amma burada bir şey var. Mən onu Vəfanın özünə də demişəm, səsləndə atmışam rəfiqələri tərəfindən, hər zaman dediyimin də üstündəyəm. Çünki bir insanın düşüncəsi o dərəcədə olmamalıdır ki, fikirləşsin ki, burada günah filan kəslədir. O məndə günah görə bilməz. Bildiyimə görə də görmür. Mahnını vermisən, getmisən İsmailda, aranjmançımızda bir balaca oxuyub, düşünmüsən ki, bu sənin səsi və oturar-oturmaz. Elə də qoymuşsan, atmışsan orada, onun üzərindən 4-5 mahnı oxumsan, heç o sənin yadıva düşməyib. Düzdür. Mən də mahnını, bəli, etiraf edeyim, mənim də mahnı qoymuşam kənara, yadımdan çıxıb. Hər ikimizin may ayında almışıq, mahnı yaddan çıxıb. Son bu bir həftədə TikTokda baxdım ki, Tural hər zamanki kimi, Turalın adətidir. Mahnını balaca nəqarətini özü oxuyub TikToka qoyub. Tüstü başımdan çıxdı, yığdım Tural neyinirsən, mahnını vermişsən, qoy bir gözdə, mən çıxardım, mən insanlara təqdim eləyim, sonra sən, oldu abla, sildim. Bu Turalın adətidir, biz bunu belə qəbul eləyirik. Və mən səhər getdim İsmailin yanına, dostumuz aranjmançı İsmailin yanına, təbii ki, Vəfa xanım da o yanına gedir, bir çox ifaçılar. Dedim, İsmail, bunu yığıb hazırlamaq lazımdır, artıq bu mahnının vaxtıdır. İsmail dedi, mahnı mənə çox tanış gəlir. Mahnını demo kimi mənə elə gəlir Vəfa xanım oxuyub, amma atıb gedib. Yəni, 3-4 ayda heç mahnıdan xəbər yox. Sizdən əvvəl. Onun üstündən, baxın, onun üstündən 3-4 mahnı oxuyub Vəfa. Yəni, heç yadına düşməyib. Mən neynədim? Dedim, aç qulaq asım. Aç baxım, görüm, həqiqətən doxuyubmu? Baxdım ki, Vəfa bir kupleti yarıya qədər demo kimi oxuyub. Düşündüm ki, bu mahnı bunu bəyənməyib. Bəyənməyib ki, çünki Vəfa olasan, bir mahnını bəyənəsən və sən onun üstündən keçəsən. Ən azından hər bir ifaçının xarakterini bilirik, kənardan da olsa. Demək ki, bunu bəyənməyib. Könül sarayımı önə çəkib, obrisiləri oxuyub, digər 4-5 mahnı oxuyub, bunu oxumayıb. Və mən də mahnılarımdan sonra, onda dedim, İsmail, yaxşı deyil, götür zəng elə. Götür zəng elə, burada halallıq yaxşı şeydir. Götür zəng elə, yanımda götürdü zəng elədi. Vəfa, belə bir mahnı var, birinci yadına düşmədi. Qaldı belə, dedi, bu mahnını Şəbnəm də gətirmişdi mənə. Deyən, dedi, aa, mən onu Rəhman müəllimə vermişəm. Rəhman müəllim onu aranjman edib. Hətta biz YouTube-da onu gizliyə belə almışıq. Yəni, sözündən belə çıxdı ki, yada düşməyən mahnı artıq YouTube-da gizliyə belə qoyulub, aranjman. Yəni, bu biraz inandırıcı gəlmədi. İnandırıcı gəlmədi. Dedim, tamam, İsmail, mən bu mahnını oxuyuram. Anında da yığdım Arzu xanıma, Tural bəyə. Siz neynəmisiniz? Bu nə deməkdir? Mahnı Vəfaya da satılıb mənə də. Orada da Arzu xanım görüntülü açdı, Turala dedi, bax Şəbnəm xanım, biz küsülü olmuşuq, Tural çox səhv edib, bilmədən mahnını Vəfa xanım atıb. Amma mahnını ilk öncədən mən sənə atmışam. Mən mahnının sözü bəstəsi mənəm, mahnının halallığını sənə verirəm, mahnını sənə verirəm, sənə icazə verirəm, mən Vəfa xanıma özüm səs atacam.
Belə də Arzu xanım, Vəfa xanıma səs atdı. Vəfa xanım, çox xahiş edirəm, anlaşılmamazlıq olub. Hər zaman mahnılarımızı oxumusuz, mükəmməl sevilib. Sizə digər mahnılar da verərik, hətta bizdə başqa bir mahnınız da var. Onu da verəcəyik. Bu mahnını mən Şəbnəm xanıma vermişəm. Xahiş edirəm, oxumayın. Bu Turalın səhvi olub. Tural, yəni, olub da öldürməyəcəyik ki, anlaşılmamazlıq olub da. Yəni, bu mahnı zaten ilk öncə mənə verilib. Bəli, Vəfanın əlində deyir, sübutum var, çekim var, kartım var. Məndə bir şey var da, mən o barədə hər kəs mənə deyir ki, çox safsan. Mən bir şeyi dəlil olaraq saxlamıram. Heç vaxt düşünmürəm ki, dəlil olaraq heç vaxt, çünki qəlbimdə o şey yoxdur ki, sabah bir şey olur. Əslində o çox bir yalnı. Məncə elə yaxşı bir şeydir o şeyləri saxlamaq. Hı. Telefonum dəyişdi, WhatsAppım silindi. Hı. Yəni, mən saxlamadım o bir şeyləri də əlimdə. Yəni, qızda da yoxdur. Çox vaxtda danışdıq. Bu mahnını bəstəkarı, tamam, halallıq verdi mənə. Mahnını verdi mənə. Tural da sənə yığdı. Bacı, qurban sənə. Səhv mənim olub da. Nə qədər mahnılarımı oxumusan. Bu mahnı Şəbnəm xanıma verib də Arzu xanım. Sən keç bunun üstündən. Yəni, belə oldu da, bu mənim səhvimdir. Uşaq boynuna belə aldı. Amma Vəfa xanım neynədi? Anında. Getdi Nadir bəyə, sağ olsun Nadir. Nadir onsuz da, mən dünən gördüm ki, bir ifaçımız da var. Çox narazılıq eləyir onlardan. Mahnıları, klipləri digər səhifələrdə paylaşıb, yəni bölüşürlər də, oradan hesab gəlir axı. Deyərəm sonra hansı ifaçıdır. Nadir bəyə anında Turala deməyiblər ki, Tural bura gəlsə, Turaldan lisenziya, yəni adı, sözləri ada keçirmək, lisenziyalaşdırmaq. Bu Şəbnəm həmən qoymayacaq, çünki mahnı Şəbnəmə verilib. Anında bəstəkardan icazəsiz deməmiş öz başınalıq kimi Nadir bəy mahnını öz adına lisenziyalaşdırıb. Söz musiqidə Vəfa xanım yazıb, Nadir bəy də güyə ki, haçandan Nadir bəy də demirəm, Nadir, haçandan sən söz bəstə yazmısan, haçandan sən bəstəkar olmusan, sən YouTube makersən, sən müğənnilərin mahnılarını YouTube-a yükləyirsən, onları qoruyursan, qoruya bilirsənsə. Yəni, budur. Vəfa xanım, sən bir sözü, bir sözün ardıca sən efirdə danışa bilərsən, söz bəstə yazansanmı, sən söz musiqi ora yazmısan. Təbii məsələdir ki, burada aydın məsələdir ki, siz qabaqcadan addım atdınız ki, Şəbnəm bir addım ata bilməsin, bir şey elə bilməsin. Mən də baxmadım ona, inanmadım ki, həqiqətən də belə bir haqsızlıq oluna, o qızın haqqına girilə, bəstəkar, söz, musiqi öz adlarına çıxıla, lisenziya göndərələr, təsdiqlədələr, inanmazdıq. Yəni, bu, necə deyim, belə ən ağıllı insanın belə ağılına gəlməz. Yəni, bəstəkarın haqqına girilə. Mən də mahnını 5 saatdır oxumuşam, TikTok-a yerləşdirmişəm, anons vermişəm. 5 saat sonra baxırıq Vəfa xanam, tələsi mahnını oxuyub TikTok-a qoyur. Toy videolarının üstündən mahnını vurdurub bütün TikTok-a yayıb. Elədin, tamam, başa düşdük. Bu nəyin rəqabətidir, nəyin prinsipidir? Şəxsən mən bir Şəbnəm olaraq, bir xanım olaraq o, yəni, Palajeniyə düşsəydim, vəziyyətə. Hə, o vəziyyətdə mən olsaydım, mən deyərdim, o bəstəkar mənə halallıq vermirsə, o bəstəkar mənə bu mahnını oxuma deyirsə, mənim bu mahnını oxuyub dirəşməyimin, irəli getməyimin, prinsip etməyimin bir mənası yoxdur. O şeydə ki, mənə halallıq verilməyib, mən necə ondan halal pul qazanıb evlatlarımı yedizdirə bilərəm. Mən onu həqiqətən də orada deyərəm ki, bəlkə də orada əsəbimdən deyərəm ki, haram xoşunuz olsun, yəni orada da elə çıxıb gedərdim. Heç halallıq verməzdim də, içimdə bir şey var axı. Yəni mən oradan çıxıb gedərdim. Amma mən burada Vəfaya, o mənə biraz pis gəlir ki, axı sənə gün ərzində, saatlarla, 3-4 saat sənə ər-arvat yalvardılar ki, mahnını oxuma, xahiş eləyirik. Mahnı Şəbnəm xanıma verilib. Sən deyirsən, mənə qabaqca verilib, amma mahnını verən mənəm. Mən deyirəm ki, mən 5-10 gün qabaq may ayında, elə bil ki, may ayının 20-si mənə verilibsə, ayın sonu Vəfa xanıma Tural verib də, 5-3 gün fərq var da, bunun söhbətini eləməyə nə mənası var ki, Vəfanın o qədər gözəl mahnılar var, geçsin oxusun, nə qədər. Demək ki, burada mahnı dərdi deyil. Mən belə düşünürəm ki, digər bir ifaçı olsaydı, o mahnı oxusaydı, Vəfə ilə orada qoyub gedəcəkdi.
Demek ki burada Şəbnəmin adı var idi. Şəbnəm o mahnıya əl qoymuşdu. Şəbnəm o mahnını populyar... Zaten mahnı məndə sevildi. Mahnının öhdəsindən çox gözəl gəlmişəm. Mən hər zaman demişəm, nə vəfası, nə vəfanın ətrafı Şəbnəmin attığı adımı ata bilməz. Mən hər zaman attığım addımla hər zaman da yavaş-yavaş irəliləmişsiniz. Əcəb eləmişsiniz, düz eləmişsiniz. Öz populyarlığınız üçün hər şey eləmişsiniz. Bu bir sağlam rəqabətdir. Amma bunu bu yerə gətirib çıxartmaq. Məsəl üçün, dillənəndə deyir ki, məndən reklam qazanırsan gündə. Mən niyə? Şəbnəm Şəbnəmdir, mən illərdir, mən əziyyət çəkmişəm, bu yerə gəlmişəm. Mən niyə səndən reklam qazanım? Bugün heç sən məndən də, məsəl üçün, iki pillədə nə isə trenddə artıq ola bilərsən, onun da yolları var, bilirik. Necə olur ki, baxışda, layiqda, mən səndən üstünəm, trenddə sən gəldin, ikidə durdun, mən dörddə durdum. Bu, ən böyük bir haqsızlıqdır və bunu insanlar başa düşmür, sıravi insanlar, efir insanları, YouTube-u bilənlər çox gözəl bilirlər ki, bura azı bir 3-4 min pul qoyulub ki, burada oyun oynanılır. Bax, Nadir, sənə deyirəm. Burdan Nadir, elə barmağımı sallayaraq sənə deyirəm. Sənin oyunlarındamısın, burada vəfanın da günahı yoxdur. Onu o yola, onu o ağılları verən də sənsən. Eləmə belə, sən ən böyük haramçılığı sən eləyirsən. Ən böyük haramçılığı YouTube-da müğənniləri bu şeylərdən qırdıran sənin özünsən. Yəni, bunu sənə deyirəm. Yəni, müdaxilələr olunur YouTube-a. Əslində, trend olmayan mahnılar, trend kimi görünməsi, YouTube-da kiminsə müdaxilə olunmasıdır. Və düşünmürəm ki, bu ədalətlidir. Çünki müğənnilər çox əziyyət çəkirlər. Yəni, çəkiliş eləyirlər, kliplər, gecə-gündüz yatmırlar, ümid eləyirlər ki, doğrudan da trendə düşəcəklər və seviləcək mahnıları. Amma sevildiyi halda belə başqa bir şəxsin mahnısını və süni trendə salmaq, mən düşünmürəm ki, ədalətlidir. Yox, o insanlar zaten özləri-özlərini alladırlar. Mən bax, bu neçə gündə bir dəfə sosial şəbəkəmdə bir şey paylaşdığımı, bir atmaca atdığımı görmüsünüz? Mən ümumiyyətlə görmüyorum. Mənim yadımdadır, biz efirdə idik də. Sakit durdum. Danışmağı istəmir danışmaq. Ümumiyyətlə, vəfa ilə qalma-qala girmək istəmir. Mən vəfa ilə dünənə qədər bir neçə xəbər saytlarına şəkillərimizi bir yerdə paralel qoy, bəlkə 10-15 yerdən sildirmişəm. İstəmirəm, həqiqətən istəmirəm bu qadından söz söhbəti. Allah ballarını saxlasın, özü bilər. Amma dillənəndə çox böyük-böyük danışır, çox başından yekə danışır. Amma vəfa hal-hazırda bir status yazıb Facebookda. Dünən, biz o statusu göstərə bilirik. Bilirsiniz onu, orada o yazır, mənim üzərimə saldınız bu aralıq, ortalıq qadınını. Onu mənə demir, onu Arzu xanıma deyir. Arzu xanım isə o mahnının müəllifidir. Onu bəstəkara deyir. Onu niyə deyirsən ortalıq qadını? Çıxar onun anası, deyər bala, gəl görün mənim qızım niyə ortalıq qadını olur. Yoldaşı var, körpə balası var. Əksinə sən onun bəstəsini mənimsəmisən, mənimsəmisən. Adva yazmışsan, onun müəlliflərdən ən azından oradan bir ayda bir 100 dolar, 200 dolar gəlir də, onun balasının pulunu sən kəsmişsən, Nadir, vəfa. Hətta bir təqqir də edirsiniz o xanımı. O da əsəbindən, TikTok sayfələrində qız əsəbindən videolar çəkir. Mən onu başa düşürəm, çox əsəbləşir. Bir insanın haqqına girmək nə dərəcədə düzgündür? Tamam, bildik, səhv, turalındır. Mahnı sənə də satılıb, mənə də satılıb. Amma burada icazə söhbəti var. Burada bir ortaq məxrəcə gəlmə bir söhbət var. Yəni, Şəbnəm, bu mahnı sənindir. Bu mahnı hər zaman. Əzəldən sənin üçün yazılıb. Və sən bu mahnını tanıtmışsan bütün ölkəyə və qürbətdə olan bütün azərbaycanlılara. Biz vardıq bu sualın sonuna və Şəbnəmin özü təsdiqlədi. Necə mahnı Şəbnəmə gəlib çatıb, necə oxunub və mən bildiyim qədərlə sənin ifanda daha çox. Onun defasında onun öz sevənləri var, amma lazım deyildi. Vəfanı da çox sevirəm bu arada, bilsin. Bu qalmağa lazım deyildi. Təbii, bilsin, artıda bizim dostumuz Elçin də var, xəbərim var hər şeydən. Vəfa, inşallah, səni də burada görəcəm. İnşallah. Və mənim sənin ifanda da sevdiyim bir mahnı var. Gedib gələnim var, bir gözəl mahnım var. İnşallah sənə də görüşəcəyik. Çox sağ olun, əziz izləyicilərimiz. Bu mövzu burada da inşallah qapanar və bir daha açılmaz. Biz Şəbnəmdən bir ifa alaq. Və sabah görüşənə dək. Şəbnəm, tüm verişi danışdı.